Kənddə uşaq bağçası ideyası sizə gülməli gəlməsin. Belə bir biznes yaratsanız xeyli gəlir əldə edə bilərsiniz, xüsusən də yay aylarında. Hər il 10 minlərlə insan istirahət üçün təbiət qoynuna, dağ kəndlərinə üz tutur. Amma gənc ailələrdən olan insanların bir çoxunun dağlara, meşələrə, şəlalələrə üz tutmaq, bəzən ekstremal turizmlə məşğul olmaq istəyənin qarşısını alan azyaşlı uşaqları kimə etibar etmək problemlidir. Misal üçün təsəvvür edin, gənc bir ailə azyaşlı uşaqları ilə dağ kəndinə, turist səfərinə gəlib. Amma elə azyaşlı uşaqlara görə onlar dağa piyada gəzintiyə çıxa bilmirlər və ya meşələrin dərinliyində, dağ çayları, şəlalələr olan yerlərdə pikniklərə yollana bilmirlər. Həmin ərazidə azyaşlı uşaqların həm maraqlı, əyləncəli istirahətini və həm də təhlükəsizliyini onlara daimi nəzarət təmin edən xidmət təklif etsəz, bir çox gənc ailələr daha sərbəst istirahət imkanı qazanmağa görə bu xidmətin haqqını məmnuniyyətlə ödəyərlər. Bu biznesi qurmaq böyük yatırım da tələb etmir. Sadəcə səliqəli və təmiz ev, səliqəli həyət yanı sahə, təmiz, gigiyenik mətbəxdə və yerli məhsullardan hazırlanan qidalar və uşaqlarla davranmağı bacarmaq. Bunu edə bilsəz, elə bu yay ailə büdcənizə xeyli əlavə gəlir qatmış olarsınız. Müştəriləri hardan tapmaq barədə isə çox düşünməyin. Elanlar saytlarında, sosial şəbəkələrdə turlara, turizm xidmətlərinə aid qruplara elanlar yerləşdirin və müştərilər özləri sizi tapacaq. Yeni biznes ideyanız uğurlu olsun. Baba, Black Sheep loves to share.